Gürcüstanda baş nazirliyə namizəd İrakli Qaribaşvili hökumətin yeni tərkibini açıqlayıb. Yeni nazirlərin siyahısı artıq parlamentə təqdim olunub. Qanunverici orqanın nazirləri fevralın 22-sində təsdiqləyəcəyi gözlənilir. Georgi Qaxarya istifa etməsinə səbəb olaraq bunu göstərdi ki, ölkədə siyasi qütübləşmə mövcuddur və o qeyd etdi ki, mən inanıram və inanmaq istəyirəm ki, mənim istifamdan sonra ölkədə siyasi qütübləşmə, siyasi gərginlik biraz da olsa azalacaqdır. Komandada fikir ayrılığı vardır. Yəni ki, Hakim Gürcü Arzusu partiyasında fikir ayrılığı vardır və o elə bundan qaynaqlanır ki, bildiyimiz kimi Ana Müxalifət Vahid Milli Hərəkət Partiyasının lideri Nika Meliyaya 17 fevral tarixində məhkəmə həbs qəti imkan tədbiri qərarı vermişdi. Qaxarya qeyd etdi ki, yəni bu düzgün deyil. Yəni mən bununla bağlı hakim komandada fikir ayrılığı olduğuna görə mən istifa verirəm. Georgi Qaxaryanın istifasından sonra Gürcüstanın müdafiə naziri İrakli Qaribaşvilinin baş nazir vəzifəsinə namizədliyi irəli sürülüb. Qeyd edək ki, İrakli Qaribaşvili Gürcü Arzusu partiyasının qurucusu və liderlərindən biridir. Paytaxt Tbilisi-də Hakim Gürcü Arzusu partiyasının siyasi şurasının iclası keçirildi və elə bunun ardından isə iqtidar partiyasının lideri İrakli Qobaxidze mətbuat açıqlamasında bildirdi ki, artıq bizim baş nazir namizədimiz mövcud müdafiə naziri İrakli Qaribaşvilidir. Hansı ki, İrakli Qaribaşvili 2013-cü ildən 2015-ci ilə qədər Gürcüstanda baş nazir vəzifəsini, baş nazir postunda olubdur. Qaribaşvili yaxın gələcəkdə ölkənin normal fəaliyyəti üçün lazım olan nizam-intizam yaradacağına söz verib. Qeyd edək ki, baş nazir vəzifəsinə namizədliyi irəli sürülən və hazırda ölkənin müdafiə naziri vəzifəsini icra edən İrakli Qaribaşvili 2012-2013-cü illərdə Daxili İşlər naziri, 2013-2015-ci illərdə isə ölkənin baş naziri olub.